Yevlax rayonunda 2 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxazın Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə, hadisə Yevlaxın Tanrıqullar kəndi ərazisində qeydə alınıb. Vaz 2506 markalı avtomobil qəfil qarşısına çıxan camışı vurub. Yolda hərəkətdə olan digər mini maşını da heyvana çırpılıb. Qəza zamanı Vaz 2506-da olan 2 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Mingəçevir xəstəxanasına yerləşdirilib. Qəza zamanı ağır xəsarət alan iri buynuzlu heyvan ölüb. Faktla bağlı araşdırma aparılır.